Bəli, bəzən insanlar olur ki, Allahın rəhmətindən uzaqlaşıb qəzəb dairəsinə daxil olurlar və artıq xəta qapıları qarşısında açılır, xətanı düzdən ayıra bilmir. Bu Allahın cəzasıdır insana. Bu normal hal deyil. Səhvdən çıxır, səhvə düşür, səhvdən çıxır, səhvə düşür. Bu nəyinsə cəzasıdır. Adam dalbadal səhv eləyir, eləyir, eləyir və elə bil səhv qapıları açılır. Sanki bunu səhvə yönəldirlər. Deməli Allah nəzərini çəkib. Bu çox təhlükəli haldır. Bəzi əməllər var ki, onun nəticəsidir bu. Bir Allah vəlisini tənha qoymaq, Allah vəlisinə xəyanət, Allahın övliyalarına. Onda nə olur? Allah deyir ki, getdin. Xoş getdin. Səni bir xəttə salır ki, başdan ayağa səhvdir. Başlayırsan Allahın düşməninə xidmət eləməyə. Bu qaydanı yadda saxlayın. Hədisdir. Mən ləm yunfiq fi səbili vəliyillah ibtəla bi ennə yunfiq fi səbili aduvvillah. Deyir, kim Allahın vəlisi yolundan fədakarlıq eləməsə, Allahın dini, dostu, övliyaları yolunda nəyindənsə keçməsə, ibtəla, bəla gəlir ona. Bəla nədir? Daş yağır, yox. Onda canfəşanlıqla başlayır Allahın düşməni yolunda fədakarlıq eləməyə. Heç nə qazanmadan təsəvvür eləyin. Düşür bu xəttə. Bu xəttə düşür və bu şəkildə xidmət eləyir. Hardasa dinə nəsə lazım idi, xərcləmədin, onu Allahın düşməninə aparacaqsan, xahişlə, minnətlə verəcəksən. Bunu bil. Qabaq düşmədin sən. Hardasa lazım idi, verməli idin, vermədin, mütləq gələcəklər, yalvar yaxarla verəcəksən. İmam Hüseyn əleyhissalam çox çalışırdı, görürsüz. Onlar o xəttə düşmüşlər artıq. Çox çalışırdı ki, onları düz xəttə qaytarsın. Amma alınmırdı. Onlar niyə o xəttə düşmüşdülər? Bunu deyim, bitirim, keçmişdə demişəm. Üç dəstə insan Həzrət Əli ilə vuruşdu. Bir dünyapərəstlər, cahillər, bir də münafiqlər. Üçü vuruşdu Həzrət Əli ilə. Bir dəstə qalmışdı Həzrət Əlinin yanında olub ona lazım olan dəstəyi verməyənlər. Bir insan Əlinin yanında olur, amma Əli onun qəlbini ovlaya bilmir. Özünə aşiq eləyə bilmir. Bu böyük cinayətdir. Bunun cəzası bu olur ki, o dəstə gəlir Kərbəlada İmam Hüseyni şəhadətə çatdırır. İnanın, xahiş edirəm tarixi dəqiq mütaliə edin. Onlar xəttə düşmüşdülər. Onlar bilmirdilər, hadisələr birdən cərəyan elədi, gördülər əlində qılınc İmam Hüseyni öldürürlər. İnanın, onlar 5 il, 3 il, 2 il, 1 il ondan qabaq təsəvvür eləyə bilməzdilər. Tarixi dəqiq mütaliə edin. Xahiş. Onlar analarının bətnindən düşmən doğulmamışlar. Onlar heç cür nə ehtimal verməzdilər. O xəttə düşdülər. Nə idi günahları? Günah bu idi ki, Həzrət Əlini görəsən, onu sevməyəsən. Həzrət Əlini görəsən, ona kömək eləməyəsən, ona dəstək olmayasan, onun nəticəsi idi. Ona görə Quranda Allah peyğəmbərinə deyir: "Zərhum." Ayələrdə qabağınıza çıxsa zərhum. Zərhum bilirsin nədir? Yəni boşda, başını burax onların. Allah göstərməsin. Səninlə sənə nisbətdə peyğəmbərinə desin ki, ya Rəsulallah, vaxtı hədər eləmə, boş boş burax. Boşda onları. Bu yollarını seçiblər. Bu elə bir yerdir ki, məhəbbət göstər, xeyri yoxdur, dəlil gətir, xeyri yoxdur, başına dolan xeyri yoxdur. Deyib bütün dünyanı bir loxma tikə eləyib münafiqə versən səni sevməz Həzrət Əliyə deyir.